Qarabağ bu gün UEFA Avropa Liqasında növbəti oyununu keçirəcək. Azərbaycan çempionu Liqa mərhələsinin 4-cü turunda Norveçdə Bodø/Glimt-in qonağı olacaq. Asmpera stadionunda oynanılacaq qarşılaşma Bakı vaxtı ilə saat 21:45-də başlayacaq. Görüşü Portuqaliyalı FIFA referesi Luís Godinho idarə edəcək. Ağdam klubu bundan əvvəl keçirdiyi oyunlarda İngiltərə Tottenham-a Bakıda Niderlandın Ajax komandasına hər ikisinə 0-3 və İsveçin Malmö kollektivinə 1-2 hesabla udub.